Hər vaxtınız xeyirli və uğurlu olsun, əziz xalqım, istəkli sevənlərim, dünya Azərbaycanlıları və Türk dünyası. Son günlər sosial şəbəkələrdə yayılan məlum, xoşa gəlməz hadisədən sizlərin də mənim kimi çox üzüldüyünüzü, üzgün olduğunuzu bilirəm və inanıram. İlk öncə bir xalq artisti kimi bu xalqı sevən bir şəxs kimi, xalqa örnək olan bir şəxs kimi 'dövlətinə, onun qanunlarına sadiq bir sənət adamı kimi hər hansı bir səbəbdən olursa olsun fərq etməz. Hər hansı bir səbəbdən olursa olsun etdiyim bu yanlış hərəkətin fərqindəyəm. Və təəssüf hissi ilə sizlərdən məni bu səviyyəyə qaldıran xalqımdan və dövlətimdən dönə-dönə üzr istəyirəm. Təbii ki, bir şey istəyirəm, özəlliklə nəzərinizə çatdırım ki, sadəcə bilməyinizi istəyirəm ki, bu gördükləriniz, bu hadisə ki var, görüntülər ki var, bu görüntülər mənim başıma gələn hadisənin bütövlükdə təfərrüatı ilə əks etdirmir. Yəni, hadisəni əks etdirmir bu görüntülər. İlk öncə nəzərinizə çatdırıram ki, mən bütün həyatım boyu xalqıma, millətimə və dövlətimə sədaqətlə xidmət etmişəm və etməkdə davam edəcəm. Lakin son illər səhhətimdə yaranan bu ciddi problemlər yarandığı üçün bir sıra əməliyyatlar keçirmişəm və daima müalicə altındayım. Qəbul etdiyim müalicə və dava dərmanlar istər-istəməz məndə gərginlik, stres və necə deyərlər, yuxusuzluğa səbəb olub. Hadisə günü təxminən gecə saat 1 radələrində, hadisə günü, çünki bəzən bunun tarixini qarışdırırlar, amma mənim başıma gələn hadisə günü mən əməliyyat olmuşam. Saat 1 radələrində bir qəza keçirdim və baş, qulaq, nahiyəmdən ciddi xəsarət aldım. Evim Medeiros Hospitalına çox yaxın olduğu üçün, daha doğrusu üzbəüz olduğum üçün, Medeiros Hospitalının yerləşdiyi, qarşı-qarşıya yerləşdiyi üçün ora müraciət etdim. Həmən klinikada müayinə olundum və qulağıma 6 tikiş qoyuldu. Təbii ki, anestezinin və ağrı kəsicilərin köməyi ilə bu ağrılarla evə dönə bildim. Həmin gecə ağrıdan demək olar ki, səhərə qədər yata bilmədim. Və əslində, havanın daha doğrusu işıqlanmasını gözlədim ki, hava işıqlansın, ondan sonra mən görüm hansı formada müraciət edəcəm. Səhər saat 7 radələrində evimlə klinikanın girişinə baxan balkona çıxdım. Klinikanın qabağında sadəcə mühafizəçini gördüm. Ona bildirdim ki,
bir neçə saat əvvəl, yəni 3-4 saat əvvəl mən gecə, yəni burada klinikada əməliyyat olmuşam. Lakin ağrılarım dayanmadan səhərin açılmasını gözləmişəm. Ağrı kəsicinin də təsiri keçib, ona görə də şiddətli ağrım var. Və qulağımda eyni zamanda qanaxma var. Xahiş etdim ki, yəni klinikadan bir əməliyyat qrupundan, iştirakçılarından biri ya tibb bacılarından biri mənə yardım etməsi üçün xahiş edirəm, oradan çağırasınız. Onu çağırmağa, müraciət eləmək işim, əsas məqsədim, amalım o deyildi. Yəni, telefonum da qırılmışdı mən qəza keçirəndə. Həmən an orada, yəni mən gözətçi də olmasaydı, hər kim olursa olsun, bir adam olsaydı, mən ona müraciət edəcəkdim, təbii ki. Amma mühafizəçidən xahiş elədim. O isə mənə, sən kimsən mənə qulluğa göndərirsən, nə bilim, get özün gətir, get özün götür. Belə kobud şəkildə yəni mənə cavab verdi. Mən isə ona sən kimsən deyəndə mən isə ona dedim, mənim kimliyim çox önəmli deyil, qardaş. Əsas məsələ odur ki, insanlıq naminə, müsəlmançılıq xatirinə xahiş edirəm ki, sən onlara denən, çünki 3-4 saat əvvəl onlar mənə əməliyyat eləyiblər, həmən gecə, həmən günə. O isə müsəlmanlara, bütün müsəlmanları təhqir edərək, çox kobud şəkildə, acınacaqlı formatda, yenə mənə kobud cavab verdi. Təbii ki, mən həmin mühafizəçinin əvvəllər dəfələrlə məhkum olduğunu, cəmiyyətə yaramaz bir insan, yaramayan bir insan kimi olduğunu mən heç düşünməzdim, inanmazdım. Bu dəfələrlə məhkum olunmuş bir şəxs olduğunu təbii ki, mən bilsəydim, onunla ünsiyyəti dərhal kəsib və keçirdiyim bu ağrılarla başqa əlaç düşünərdim, baş-başa qalardım. Belə bir şəxsiyyət profilinin, belə bir klinikanın, belə bir müəssisənin olmasını, yəni orada işləməsini mən heç belə ağlımdan da keçirə bilməzdim, yəni doğrusu. Heç ağlıma da gəlmədi ki, belə bir insan belə bir klinikada müəssisəsi ola bilər. Və ondan, o da dedi, çağırmadım, özün gəl, özün çağır. İnsafsız davranışına görə, çox insafsız davranışına görə mən dedim, qardaş, mənim kimliyimin önəmi yoxdur. Mən istəyirəm ki, bir müsəlman kimi, ondan sonra qardaş kimi, vətən oğlu kimi buna sən öz münasibəti bildirəsən. Ondan sonra bu gözünü yumub ağzını açdı. Başladı mənim namusuma, şərəfimə, inandığım dəyərlərə, ləyaqətimə, bağıra-bağıra söyməyə. Başladı söyməyə, daha bir şey qoymadı. Mən içəri keçdim, lakin 3-4 dəfə qapıma yaxınlaşaraq, yəni yaxınlaşdı qapıma və təkrar-təkrar el deyimi var. Dedi ki, kişi dövsən, çıx qapıdan üzbəyiz danışaq. Mən yenə də tərəddüd elədim, çünki gördüm, iş biraz mürəkkəbləşir. Ağrılarım belə yadımdan çıxdı və bu zaman istər-istəməz mən özümdən çıxdım. Bunun nə olduğunun fərqindəyəm. Təbii ki, fərqində deyildim daha doğrusu. Əlimə keçən bir məişət əşyası idi, nə olduğunu da bilmədən götürüb çölə çıxdım. Onun əlində dəmir parçası var idi. O dəmir parçasını, yəni mən ona tərəf getdiyimə görə mənə tərəf sıxdı. Mən o
nişangahdan yayındım.